Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Perm Dövlət Universitetinə silahlı baskın həyata keçirərək 8 nəfəri öldürən şəxsin internetdə fotosu və hadisədən bir neçə dəqiqə əvvəl sosial şəbəkə hesabını etdiyi paylaşım yayılıb. Yazıb kontakti sosial şəbəkəsi üzərindən paylaşılıb. Timur Bekmansurov adlı istifadəçi yazdığı statusda qeyd edib ki, o törətdiyi cinayəti çoxdan həyata keçirmək niyyətində olub, illər keçdi və başa düşdüm ki, arzuladığım işi etmək zamanı yetişib. Timur Bekmansurov 10-cu sinifdən etibarən odlu silah əldə etmək məqsədi ilə pul topladığını yazıb. 2021-ci ilin mart ayında silah almaq üçün lazım olan pulu toplayıb bitirdim. 18 yaşım tamam olandan sonra isə lisensiya almaq üçün tələb olunan prosedurlara başladım, Timur Bekmansurov adlı şəxs öz sosial şəbəkə hesabında yazıb.